Rusiyanın Stavropol vilayətində fəaliyyət göstərən Odlar Yurdu Azərbaycan Milli Mədəni Mərkəzinin prezidenti Fəxrəddin Yariyev tərəfindən verilən fəxri fərman geniş müzakirələrə yol açıb. Azinforum az xəbər verir ki, mövzunu tanınmış jurnalist Məhəmməd Əli Qəribli ictimailəşdirib. Jurnalist yazır: "Görün bizim diasporumuz nə gündədir? Rusiyanın Stavropol vilayətində Azərbaycan diasporuna Yariyev Fəxrəddin adlı adam rəhbərliyi edir. Bu şəxs rəhbəri olduğu Odlar Yurdu Azərbaycan Milli Mədəni Mərkəzinin prezidenti kimi İman adlı bir adamı fəxri fərmanla təltif edib və həmin fərmanın fotosunu özünün Facebook səhifəsində paylaşıb. Siz Allah, həmin fərmanı bir oxuyun. Mən oxudum, buraxılan səhvləri sayıb qurtara bilmədim. Bütün azərbaycanlıların adına yazılan biabırçı bir nümunədir. Deyilənə görə, bizim diaspor komitəsi bu müəllimlə yaxından əməkdaşlıq edir. Səhifəsinə göz gəzdirdim. Hətta prezidentin yanına kim aparıb çıxarıldığının əksi olan fotolara rast gəldim. Fərmanla tanış olduqda doğrudan da kobud səhvlərin buraxıldığının şahidi oluruq. Azinforum az kobud qrammatik və üslub səhvləri ilə yazılan həmin fərmanın fotosunu təqdim edir." Çalış həyatda yol gedəndə izi və bax ginən. Dur göz günün qabağına keç gözü və bax ginən. Bitmas olma laq eləmə öz və bax ginən. Baha deyir çap alacan nə gündə sənsən. Baha deyir çap alacan nə gündə sənsən.